Xarici qüvvələr Ermənistanı çox təhlükəli geosiyasi oyunlara çəkir. İTV-nin Moskva müxbiri xəbər verir ki, bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaharova bu gün keçirdiyi brifinqdə bildirib. Onun sözlərinə görə Rusiya xarici qüvvələrin İrəvanı daha çox təhlükəli geosiyasi oyunlara çəkmək cəhdlərini müşahidə edir. Qərb Ermənistanın və ermənilərin taleyinə tamamilə biganə yanaşır. Rusiya isə müttəfiqlik xarakterli münasibətlərin nəzərə alaraq sülhə, sabitliyə və Ermənistanın çiçəklənməsinə yardım etməyə hazırdır. Bizim üçün bu həqiqətən də çox əhəmiyyətə malikdir, deyə Rusiya xarici işlər nazirliyinin söçkü vurğulayıb.